IDEA MMC tərəfindən dizayn və istehsal olunmuş innovativ qəbul masası dizaynı ilə tanış olun. Masa, taxta və paslanmaz metalın harmoniyasını özündə cəmləyən əvəzsiz incə sənət nümunəsidir. Estetikası ilə yanaşı, masanın istehsalında metal konstruksiya, MDF taxtadan və paslanmaz metaldan istifadə onu daha da dayanıqlı edir. Taxta sət təbiiliyi qoruyarkən paslanmaz metal konstruksiyanı modernizə edərək qonaqlarınızı salamlayır. Masanın paslanmaz metal örtüklə örtə bilmək üçün sət üzərində rahat qatlanmasına kömək edəcək kəsiklər açdı. İdeya olaraq hazırladığımız hər bir məhsulun dizayn və istehsalat individuallığını qoruyuruq. Üzərində imzamız olan hər bir əsərə nəvazişlə yanaşdığımız kimi, Chelebi layihəsi də bizim üçün loyallığımızı qoruyacağımız növbəti işlərdən biri idi. İstehsalat zamanı nəzərə alınmalı olan bir sıra mühəndis həlləri var idi. Estetika və dayanıqlıq öz yerində. Bəs istehsalatdan sonra məhsul necə daşınacaqdı? Masa paslanmaz metaldan hazırlanmış örtüklə taclandırıldıqdan sonra çəkisi hesablandı və artıq istehsalat prosesi tamamlandığı üçün yük daşıma maşınına yüklənilərək Çəlibi mağazasına çatdırıldı. Həm estetikanı, həm çəkini qorumaq üçün paslanmaz metaldan istifadə etdik. Materiala və dizayna qərar veriləndən sonra hər bir detal incəliklə işlənildi. MDF taxta parçalar dizayna uyğun olaraq kəsildi və konstruksiyaya uyğun şəkildə birləşdirildi. LED panellərin yerləşdirilməsi üçün paslanmaz metal löfə lazer kəsimlə Chelebi sözünün hərflərinə uyğun olaraq kəsildi. Mağazaya çatdırılan konstruksiya ustalarımız tərəfindən interyer üzrə Port Baku Mall Chelebi mağazasına yerləşdirildikdən sonra digər detalların quraşdırılması prosesi başladı. Və bununla da estetikanın və dayanıqlığın vəhdətini özündə cəmləşdirən Chelebi qəbul masası öz qonaqlarını qarşılamağa hazırdır. Davamı növbəti bölümdə.